Son zamanlar sürücüləri Dövlət Yol Polisi İdarəsinə şöbə və bölmələrə çağırıb 5-10 günə belə aid olan qayda pozuntularının videolarını göstərib cərimə edirlər. Bu barədə qaynar xəttimizə daxil olan çoxsaylı şikayətlər də qeyd olunub. Avtosferazın məlumatına görə şikayətçilər iddia edir ki, Dövlət Yol Polisindən zəng edib özlərini təqdim etmədən idarəyə və ya şöbəyə dəvət edən şəxslər səbəb olaraq 5-10 gün əvvəlki qayda pozuntusunu vurğulayırlar. Gəlin burada araşdıraq sözü ilə üzləşən sürücülər, qayda pozmuşamsa cərməni yazın, ödəyəcəm dedikdə isə mütləq bura gəlmək lazımdır cevabını eşidirlər. Belə hallarla bağlı Daxili İşlər Nazirliyinə şikayet edənlər də az deyil. İnzibati Xətalar Məcəlləsinin 81-ci maddəsinə əsasən qayda pozuntularının qeydə alınması üçün nəzərdə tutulmuş xüsusi texniki vasitələrin hamısı Baş Dövlət Yol Polisi İdarəsinin mərkəzi informasiya sisteminə inteqrasiya edilməlidir. Hüquqşünas Ərşad Hüseynov Avtosferaza bildirdi ki, elektron qərar bir gün ərzində informasiya sisteminə yerləşdirilməyibsə, sürücü məsuliyyətdən azad olunur və 3-cü maddəyə əsasən real vaxt rejimində elektron qərar qeydə alınmayıbsa, bu həmin qərarın ləğv edilməsi üçün əsas ola bilər. İnzibati Xətalar Məcəlləsində 81-ci maddəsinin tələbi pozulur, 122-ci maddənin tələbi pozulur, 121-ci maddənin tələbi pozulur. Ona görə də bu qaydada prosedurlarla inzibati məsuliyyətə cəlb etmə, dövlətin mülkiyyətində olan kameralardan belə istifadə eləmə qanunsuzluq proseduru pozulur. Ona görə sürücü barəsində tərtib olunmuş cərimələr qanunsuz hesab olunaraq ləğv olunmalıdır. Kameralar əgər varsa, dövlətin mülkiyyətində olan kameralar, həmin kameraların hamısı mərkəz informasiya sisteminə inteqrasiya edilməlidir, elektron qərarla rəsmiləşdirilməlidir ki, heç kim məsuliyyətdən yayına bilməz. Sürücülərin hansısa qayda pozuntularına görə Dövlət Yol Polisinə çağırılması halları da qanunda nəzərdə tutulmur. Yalnız vətəndaşın özü hansısa məsələ barədə Dövlət Yol Polisinə müraciət edərsə, araşdırma zamanı onu dəvət etmək olar. Digər hallarda qanun bunu qadağan edir. Nərminə Əkbər, Avtosferaz.